Yatmıştım yuxudan ayıldım. Gördüm ki saat qocalmışam. Cavanlığı çox harayladım. Dedi sən yatmışsan mən qocalmışam. Səslədim səsmə, hay verən olmadı. Yalvardım, sözümü alan olmadı. Of çəkdim, dünya verən olmadı. Ağarıb başım, düz qocalmışam. Haray çəkdim, haray istədim. Cavanlıqdan bircə gün istədim. Xarışlamağa xarc istədim. Tökülüb dişim, daz qocalmışam. Kamandar, cavanlığı sata bilməzsən. Nə qədər pulun olsa ala bilməzsən. Cavanlar, cavanlar gedən yolu gedə bilməzsən. Otur yerində, ağla qocalmışam. Gəlsin, gəlsin, var bülbül, var bülbül, var bülbül, var Şeysiniz, ey sinif yoldaşlarım, ömrüme bezeysiniz, ey sinif yoldaşlarım, gülsünüz şeysiniz, ey sinif yoldaşlarım, benim can sırdaşlarım, ey sinif yoldaşlarım, hem bacım kardeşlerim, ey sinif yoldaşlarım, benim can sırdaşlarım, ey sinif yoldaşlarım, hem bacım kardeşlerim, ey sinif yoldaşlarım. Qarsınız, nə yaxşı ki varsınız, ey sinif yoldaşlarım, tüşəli baharsınız, bir ucağı qarsınız, nə yaxşı ki varsınız, ey sinif yoldaşlarım, mənim can sirdaşlarım, ey sinif yoldaşlarım, həm bacım qardaşlarım, ey sinif yoldaşlarım, mənim can sirdaşlarım, ey sinif yoldaşlarım, həm bacım qardaşlarım, ey sinif yoldaşlarım. Thank you.
günlə uyanıb səhər-səhər Məktəbə yollanırdım, əldə qələmlə dəftə Yadındadır o günlər uyanıb səhər-səhər Məktəbə yollanırdım, əldə qələmlə dəftə Mənim zansır başlarım, ey sinif yoldaşlarım Həm bacım qardaşlarım, ey sinif yoldaşlarım Mənim zansır başlarım, ey sinif yoldaşlarım Həm bacım qardaşlarım, ey sinif yoldaşlarım Bir ucağı qarsınız Nə yaxşı ki varsınız Ey sinif yoldaşlarım Fişəyli baharsınız Bir ucağı qarsınız Nə yaxşı ki varsınız Ey sinif yoldaşlarım Mənim zansırdaşlarım Ey sinif yoldaşlarım Həm bacım qardaşlarım Ey sinif yoldaşlarım Mənim zansırdaşlarım Ey sinif yoldaşlarım Həm bacım qardaşlarım Ey sinif yoldaşlarım Qarsınız, nə yaxşı ki varsınız, ey sinif yoldaşlarım Fişəyli baharsınız, bir ucağı qarsınız Nə yaxşı ki varsınız, ey sinif yoldaşlarım Mənim zansırdaşlarım, ey sinif yoldaşlarım Həm bacım qardaşlarım, ey sinif yoldaşlarım Mənim zansırdaşlarım, ey sinif yoldaşlarım Həm bacım qardaşlarım, ey sinif yoldaşlarım Mənim zansırdaşlarım, ey sinif yoldaşlarım Həm bacım qardaşlarım, ey sinif yoldaşlarım Mənim zansırdaşlarım, ey sinif yoldaşlarım Həm bacım qardaşlarım, ey sinif yoldaşlarım
edersin. Gözel kardeşler. Hazır kardeş. Bu güzel gün bizim 35 illiğimizin həsrətinin bir güzel günüdür. 35 ildir məktəbi qurtarmışıq bir nömrəli Kəpənəçi kəndində. Bugün mən çox şadam ki, bu qardaşlar mehribandılar və bu mehribançalıqdan istifadə edənlərə var olsun deyirəm. Öpürəm hər birinizə. Allah sizə var olsun. 35 illiyin ömrünüzün olsun. Kəsərəm heyvanları. Eşk olsun, eşk olsun.
Thank you.
eşk olsun, eşk olsun, var olun.
olsam şəhərin abala bala abala bala ya belə bala mən qadınayım ay gətir qədir ay bala ay bala bilənlər mehmanlara da Bizim bu yetim hardan akşam, var akşam.
Üzülme ağrılara, acılara tabidine. Şeytandan ümid umura, iflise hitabidine. Yüreğimin alganını döndürüp şarap edine. Başıma çekeyim içine, seni unutmaktan ötürü. Arzumu keseyim içine, seni unutmaktan ötürü. Ne yalara, ne nedire, belki yadından çıkmasa. Gözlerini kırpan peki, gülümlere baksa. Sen hakikatin yüzüsen, yansan yıkısan. Öz özümle değişe, seni unutmaktan ötürü. Kabuk verip değişe, seni unutmaktan ötürü. Öz özümle değişe, seni unutmaktan ötürü. Kabuk verip değişe, seni unutmaktan ötürü. Rüyalara meyledine, yadından çıkarsa. Gözlerimi kırpan peki, gönülden bana bakırsa. Sen hakikatin özüsen, ya hayalsan yıkısan. Öz özümle değişe, seni unutmaktan ötürü. Kabuk verip değişe, seni unutmaktan ötürü. Aşk olsun, var olun.
Allah sizler var eylesin. Ne kalan çal birbirine, senden bana ilimli hatire. Benden sana ne kalan çal birbirine, çetin bir gün taş üstüne taş bitirine. Yine uçtu bu kalatı birbirine, çetin bir gün taş üstüne taş bitirine. Yine uçtu bu kalatı birbirine. Eşmanın kim olan tağ bilmire. Bu sevgine kim oldu ki kuduzu. Eşmanın kim olan tağ bilmire. Qəlbinizdə nə qədər arzular var, sabah üçün olsun. Amma biz bugün 35 illik bir geri ömrə qayıtmışıq. 35 il bundan öncə biz bax, bu sinif qardaşları buraxılışda olmuşuq, getmişim buraxılışda, çayda maşını batırmışıq, başında nələr gəlib, elə heçlər, bax, o gün bugün olubdur. Bugün buraxılışın bir gözəl gününü qeyd edirik. Amma təəssüflər olsun ki, həyat öz işini görür, həyat davam edir, ömür davam edir.
biz də davam eləməliyik. Və bugün şadam ki, şadam ki, bax buradakı qardaşlar, mehriban dağlarını bugün bu məclisdə bunuza verir ki, doğrudan biz mehribanıq. 35 illik yada sala sala bugün mehribancılığı qoruyub saxlayırlar. Allah hər birinizdən razı olsun, mənim əzizlərim. Biz buna yığılmamışıq ki, birbirimizi tərifləyək, birbirimizə mənim səhmim, mənim qardaşlarım başa düşə bilər, səhv edib qardaşlarım, 18 yaşı var. Amma biz burada bir-birimizdən balacıyıq. Mən səndən balacaq, məndən balacaq. Çünki biz eyni partada əyləşib, eyni təbiətin, kəfənəkçinin bir nömrəli, iki nömrəli məktəbinin yetirmələriyik. Bugün qocaman insanlarıyıq, qocalmışıq, 53 yaşımız var. Allahdan arzım budur ki, 53 yox, 63, 73, 83, 93, 100 üstə dasvidaniya hamınız. Öpürəm, bir günü sağlam olsun. Var olsun bu gələr qardaşlar. Bravo. Doldurun badələri. Sağ olaq. Bu günkü, bu gözəl günümüzün sağlıq olsun. Hər birimiz bugünkü günü xoş gəlmişik. Bu görüşümüzün sağlıq olsun. Biz bu 35 ildən sonra bir dəfə 2008-ci ildə görüşmüşdük. Bir də indi görüşürük. Allahdan arzu edirəm. Allah bizim hər birimizə o qədər imkan versin, o qədər qismət versin ki, hər il, hər ürəyimiz istəyəndə bir əlbəttə yox. Rusiyanın has şəhərində olsaq yığılmağı Allah hamıza qismət edəsin. Sağ olun, hər birinizin sağlığı olsun. Bu gözəl günümüzün sağlığı olsun. Sağ olun, sağ olun. Sağ olun. Sağ olun, hey qardaşlar, hər birinizin sağlığınızı. Hər birinizin sağlığınızı. Hər gün deyirdim də. Mən də tutulama verirəm, bax. Sağ ol, dediğin sağlar olsun. Allah hamıya bu kadar imkan versin ki, valla. Allah hamıya imkan versin. Her yıl böyle görüşür, bir yerde oturup, yeni bir çift düğün çırmayı her anımıza kısmet edersin. Ne kadar ömrümüzün kalan ömrü var, böyle bir kardeşler ömrümüzün aklına çıkmıyor. Burada olan bütün kardeşlerimizin de sağ olsun. İraki ünlüsü olup burada olmayanların. Aramızda olmayanları temiz azına Allah rahmet eylesin. Mekanları cennet olsun. Allah'ın her anımızın sağlığımız olsun. Amin. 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 Salam aleykum. Ətərdilər, uşaqlıq dostumuz, sinif yoldaşlarımız, bilki görüşümüzü təşkil edən qardaşların hamısı canı sağ olsun. Hamınız xoş gəlibsiniz. Bizim Tatarstan elinə, bazı kəfənəkçiyə hamınız xoş gəlibsiniz. Valla elə bil ki, bir keçirdiyimiz bugün elə bil ki, məktəbdə axırıncı son zəng keçirik. Oturmuşuz şagird ki, hamımız həm kişi, həm şagirdik. Hamınızın sağlığımız olsun. Hamınızın sağlığımız olsun. Allah bu günləri bəxil edən kimi tez-tez eləsin. İldə bir dəfə Allah imkan versin bizə. Fərqi yoxdur burada, ya Gürcistanda, ya nə o gözəl məktəbdə keçirməyi. Allah qismət eləsin. Allah elə eləsin ki, gələn dəfə gələ bilməyən qardaşlar, bacılar hamısı bizlə otura bilsinlər. Allah qismət eləsin. Hamıya öpürəm, hamıya salamlar, gələ bilməyən qardaşlara. Sizi təbrik edirəm. Bir rekord vurduq biz. Bakı məktəbi rekord vurduq. Öpürəm sizə. Bakı məktəbi bundan başqa yanımızda professionallar olur. Sağ ol. Nələr dediyin sağ olsun. İştirak edən qardaşlar, canlı öyrəyin deyirlər, Allah hamısını canlı olsun. Bir rək gəlib, sorub mənim başım üçün. Gələ bilsin. Bu yemeğimizde bu isteyenlerden her şeyi
Yatmıştım yuhudan ayıldım. Gördüm ki saat kocalmışam. Cavanlığı çok harayladım. Dedi sen yatmışsan ben kocalmışam. Sesledim sesime hay veren olmadı. Yalvardım sözümü alan olmadı. Of çektim dünya veren olmadı. Ağarıp başım düz kocalmışam. Haray çektim, haray istedim. Cavanlıktan birce gün istedim. Karışlamağa harc istedim. Tökülüp dişim, daz qocalmışam. Kamandar, cavanlığı sata bilməzsən. Nə qədər pulun olsa ala bilməzsən. Cavanlar, cavanlar gedən yolu gedə bilməzsən. Otur yerində, ağla qocalmışam. Otur yerində, ağla qocalmışam. Sizə 100 illik ömür arzu edirəm. Sağlam ömür arzəm sizə qurban olum. Buyurun. Ağ saçlara dəydi gözüm. Al saçlara değdi gözüm, baktı yolum, baktı min suallayam, dindi sazam. Min suallayam dindi sazım, doğrudan mı kocalıram, doğrudan mı kocalıram? Öten günler balam dönmez yerim. Ey öten günler tez açtı zirveleri balam, zirveleri. İndi bu zülfillerim ben elirem aram aram. Doğrudan mı kocalıram, aman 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 aman, aman aman aman, sizine gelen deyin hardadır, deyin hardadır,
Zavallığım kalaydı mende, ne dövletim ne varım olaydı. Düşmezdim her vefasızın dalınca, ehdinden dönmeyen yarım olaydı. Deyim zavallığım kalaydı mende, ne varım ne dövlətim olaydı. Düşməzdim her vefasızın dalınca, əhdindən dönməyən bir yarım olaydı. Dağ başına ya duman düşer, sel düşer. Dağ başına duman düşer, sel düşer. Sevinç keder her insana ten düşer. Ben koymazdım saçıma den düşer, ayaman, ayaman, ayaman. Ben koymazdım saçıma den düşer, eğer dünyanın ihtiyarı eldem olaydı. Həzcələm bir dəmən, doldur içim bir dəmən, ağırına yol. Həzcələm bir dəmən, doldur içim bir dəmən. Ömür keçər, gün keçər, zaman almaram bir dəmən, bir dəmən. Əzinəyəm keçdim əlindən, ox atdım ay dostlar, keçdim əlindən. Mərd üçün körpü yoldu, mərd üçün körpü yoldu. Elə namərdə keçdim Ay Kamandar qardaş, buyur nəsə demək istəyirdin? Əzizlərim, yerinə düşüb, bir ürək açılıb. Ömür gödəkdir,
qaça qaçdı bir yolunda yox. Ey dünya dərdini çəkən insan, sən dünyanın yox, ömrün qədrini bil. Qaranquş gəldi gedər vəfasız, sən vəfalı sərçənin qədrini bil. Elə sevəsən dünyada sevilə biləsən, vəfalı yar həsrətinə dözə biləsən, dünyanı doyunca gəzə biləsən, qürbətin yox, vətənin qədrini bil. Vətənin qədrini bil. Kamandar, dərdim çox, ömür az. Sevinci qələm götür, dəftərə yaz. Qoy səni ağlasın sədəfli saz. Ömrün yox. Vallah dilim gəlmir. Qəbrin qədrini bil. Ömrün yox. Qəbrin qədrini bilin. Sizə canım qurban olsun. Sizə 100 il ömür arzulayıram mənim əzizlərim. Nə vaxtdır dağlara gedə bilmirəm. Nə vaxtdır dağlara gedə bilmirəm. Bağlanıb yollarım ay qasım, yoluna qurban, yoluna qurban. Yaylaqsız bulaqsız dözə bilmirəm. Yaylaqsız bulaqsız dözə bilmirəm. Gülünə qurban, şeyinə qurban. Bizim ayrı saldı bu dərd adaqlar, adaqlar, adaqlar. Bizim ayrı saldı bu dərd adaqlar, səndə haşqalı tək əmanətim var. Sağlıq olsun, sağlıq olsun, eller bir gün geri qaydar. Salmanam, salmanam elinə yobana, qurbana ey, aman ey, yaşa. Var o! Ay maşallah, var o! Sözlərindən bir xoş gülür ərinim mən, yalanı küllümə əlhəm eylədəm. Sözlərindən bir xoş gülür ərinim mən, yalanı küllümə əlhəm eylədəm. Duyunaram yollara, yol uzun ömür qısa. Məni yararım gəzər, baxmayar da tar yansın. Duman dağlar gözəl,
ömrün astanasında yaşayırıq. Dünyanın o başına heç kim yalı çatmır. Allah rəhmət eləsin bizim aramızdan keçən qardaşlara. Təmiz ağızdan bu dünyadan oldu, o dünyadan olmasın. Hər birinə adlarını deməyə ehtiyac yoxdur. Hamımızın qəlbimizdədir, qəlbində yazmışıq. Amma bizim yanımızda, bizlə hər gün, həftədə, ailədə, toyda, şanda görüşən qardaşımız Nizam bir görüşdə, bir gözəl məclis, bax belə bir görüş vaxtında dedi, ağa dedi, biz araq içirik, dedi, mənə bir kanyak alarsam. Haşəndisindən əlbəttə, o bir gün bizlə yaşayır, bu kanyak onun adına alınıbdır. Nizamı biz yaşadırıq. Və Nizam həyatdan köçəndə mən ona bir balaca bir şeir yazmışam. Tolka Nizama aiddir. Deyir, bu dünyaya gəldim, baxıb gedər oldum. Dünyanı sevdim, qəlbdə yanar oldum. Gözdə döndüm yaşa, ömrü vurmadım başa. Sevgilimlə baş başa, çıraqda yanar oldum. Atasız ömür yaşadım. Anasız alışdım, yandım. Cavan ömrü, cavan yaşadım. 50-də gedər oldum. Kamandar itirmək çətin, dost qazanmaq çox çətin, nizamsız ömür valla çətin, elmə dönər oldum. Allah adım. Allah Nizama rəhmət eləsin. Bugün özü yoxdur, adı bizləndir, onu yaşadın qəlbinizdə. Elə də Nizam adlı bizim qardaşlar var, yaxınlarda bəxtəri itirmişik. Bəxtərin adının sağlığı olsun. Adlarını çəhmiyyətə, yəni yaxında olan söhbətə Allah sizlərə uzun ömür versin, əziz qardaşlar. Yaşadın, yaşadın qəlbinizdə hər birinizi. Elə yaşadın ki, deməsin ki, ömür qutarır. Ömürdən möhkəm yapışın. Çünki bugün ömürün qutaran vaxtıdır. Bilmirik, sağ nə ola bilər. Bəlkə kimsə məndən inciyib, sizə qurban olum, inciyə bilərsiniz. Kimsə məndən küsüb, küsə bilərsiniz. Amma 35 illik ömrə bağışlamalısınız. Kəməndar Elyarın qəlbinə də dəydi. Başqa adam dəymədi ki. Bir-birinizə sevgi bağlayın. Bir-birinizə düşüncə bağlayın. Elə yaşayın ki, qoy desənlər doğrudan da 35 illik bir ömrün həsrəti bitmir, bitməyəcək. Bir günü sağ olun, var olun. Nizamın adını sağına badələr dolsun. Nizamın adını sağına. Nizamı yaşadırıq biz. Öpürüm hamınızı, bağırma basıram. Kimler geldi, kimler geçti, bu dünyadan, bu dünyadan. Kimler geldi, kimler geçti, bu dünyadan, bu nakam gitmez bu dünyadan, bu dünyadan. Arif olan nakam gitmez bu dünyadan, bu dünyadan. Zeynal gəzər el obanı, gözəllərdir din imanı. Bir gün küçər öz karvanı, bu dünyadan, bu dünyadan. Bir gün çəkər öz karvanı, bu dünyadan. Bu dünyada
insan kıymetlim, ey yazık insan. Kızıldan kıymetlim, ey yazık insan. Ölende kepiye malanda yoktu. Pulsuz müşteridir koza kabristan. Pulsuz müşteridir koza kabristan. Koyup kaydınlar beş dakika, mehman olan da yoksun balam. Bir türe kulluk et, ay çamanlar güler çiçeğe. Kimlere kaldı dünya? Cürə qulluq et gülən çiçəyə. Vallah solan solacaqdı vaxtı gələndən. Min Allaha yalvar, min nəzir paylan. Min Allaha yalvar, min nəzir paylan. Olan olacaqdı vaxtı gələndən. Aman aman, canım aman aman aman. Əzizinəm gəlin. Kimlərə qaldı dünya, dolub boşaldı dünya. Kimlərə qaldı dünya, dolub boşaldı dünya. Olmadı sirin açan, olmadı sirin açan. Zehirli qaldı dünya. Olmadı sirin açan, olmadı sirin açan. Zehirli qaldı dünya. Dünya, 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 dünya. Dünya, ah dünya, dünya, dünya ma dünya. Sihirli kaldı, kaldı bu dünya.
qızıldan bəxtim ola. Nə qızıldan bəxtim ola. Nə qızıldan bəxtim ola.
Arqalı, baş şəkil çəkər, ha kamera çəkər, bir yaxın gəlsən, hələn mənə əçsən. Bax, bu uşaqları görürsəmi? Bu kəfənəki elinin bir nömrəli, iki nömrəli şagirdləridir. Bugün hər birinin 53 yaşı var. 35 il bundan qabaq uşaq idilər. Həbun uşaqsınız mı? Həbun uşaqsınız mı? Bəli, uşaqlar, uşaqlar, uşaqlar. Üçünü mən öpürəm hər birinizi. Allah sizə can sağlığı versin. Məhdəmizdə A-dı, B-dı, qrupaları fərqi olmaz. Bizdə ürək var. Ürəyin qədəsini alım. Ürəklə bura gəlmişik. Ürəklə yığılmışıq. Ürəklə də birimizi həmişə yola salacaq. Allah təala hər birinizə can sağlığı versin. Abi, abi. Sağ ol, komandor. Mən o qədər xoşbəxtəm ki, iki orta məktəb oxumuşam. Aşağıki bir nömrəli və iki nömrəli məktəbdə oxumuşam. Həm aşağıda iki sinif paralel qurtarmışıq, həm yuxarıda iki sinif paralel qurtarmışıq. Sizin 50 dənə sinif yoldaşınız varsa da mənim 100 dənə sinif yoldaşım var. Yəni, Raufla biz ikimiz aşağıki məktəb qurtarmışıq, mən 8 aşağıda qurtarmışıq. Ona görə mən sizdən çox varlıyam, ağa. Bizim o bir qrupa yox, iki qrupamız var. Bunlar heç az oxuya bilmirdilər, bunlar mənə gəlmişdir. Demolən mənim yezdim Dimitri, bax. Dima bax, qəsb ol. Maşallah, diplomun üstə bir böyle toz yığılır. Dima, əlim Dimi çıxardığında gəl Dima, gəl bir partan qanı, dərsi kim bilir dəndə birinci əlini qaldırdı. Yalandan. Gəl, yalandan. Çıxırdı partan qanı, əlini bilir. Əlim deyə, nə oldu? Bana qarşı, yadından çıxdın mı? Hə, yadından, zəh, gec ot. Hadi Bəkirov, Ramza ölüm, adamı qulancırırdı, nə var? Hadi ma. Ne bir söz de bir. Ay güzel insan, ay güzel kardeşlerim. Birinci günü hiçbirimizin, sizin hiçbirimizin hayatınız yoktu. Çünkü, valla, Allah'ım da olsun, gör ne geldi, kavaga gedirik. 78. ilə qayıdırıq. 2023. ilə gör nə boyda bizdə sevinç var ki, bizlə barı var olan uşaqların hamısında bax, sinif yoldaşlarımızın hamısında Bakıda da olsa, Rusiyada olsa, hansılar ki yoxdur, burada ürək döyüntülərlə buradadır, orada bu dəqiqə yığılıblar, yəni bizim bağlantımız olacaq, orada hər birini də görəcək. Hamı da bir-birimizin gözümüzdə büyünkü gün uşağı. Bizim aramızda olmayan, bizim aramızdan tez gecənlərin, bizi tərk edənlərin, həqiqətən də onlar bizlə də, Allah onları da bizim ruhumuzda, bizim aramızda saxlayır. Çox heyiflər olsun ki, onlar bizdən çox tez-tez qabaq getdilər, dünyasını dəyişdilər. Allah onlara rəhmət edilərsin, qəmqənin məkanları cənnətdə olsun. Bizim aramızda bir 3-4 nəfər, 4-ü yoxdur, amma onlar bizim ürəyimizdədir. Hər birimizin ürəyimizdədir. Çünki onlar bizlə nə təri uşaqlıqdan başlayıblar, axıra kimi onlar bizim ürəyimizdədir. Hər birimizin ürəyimizdə bir-birimizin ürəyimizdəyik. Qoy gözəl günlər, kim ki həqiqətən də saxlayır, yəni onu 100%-lə ürəyində saxlayır. O gözəl keçmiş, gələcək günlərimizə gəlmişik. Bizim sevincimizdə olan bütün hamısını, Allah can sağlığı, gözəl günlər, yaxşı gələcək arzulayıram. Gün o qərdə, burada olan bax, bunların heç birinin sevincinin hədi olur yoxdur, qardaş. Necə sizdən ki, ruhcanları sağ olsun. Hamısı deyir ki, kaş biz də sizin içinizdə olur. Onlar bizləndi ömrən, tarixən, nə ki, dünya durub biz durmuşuq, onlar da bizləndi. Hər hamınıza gözəl günlər arzu eləyirəm. Yaxşı günlər arzu eləyirəm. Bütün hər hamınızı öpü bağırıma basıram. Birinci günü biz uşağı nə təri, körpədən uşağı birinci günlə eləyik. Hər hamınıza can sağlığı arzu eləyirəm, qardaşlar. Sağ ol, Alima. Gözəl söhbət elədin, Allah canını sağ eləsin. Birinci Eliyərə demək istəyirəm. Eliyər, o ki elə demeyi Yırqalana göstərirdin, bəli qızı niyə verirdin ağabey ağabey? Ben yok idim. Yok kızı niyə verirdin, onu da görünmür. Hardıydın? He, aşağı məhləm getmişdin. Yavaş ağabey ağabey. Ha, o ki aşağı məhtəf yaxşıydı, xarşı məhtəfdə nə əzirdin ha evi? Qulağım çıxdım. Yavaş ağabey ağabey. Hamınıza heyran olum.
Bu büyünkü günümüzün sağlığı olsun. Eydivar sağ ol, öpürüm seni. Bugün bizim bu güzel günün gülü, bu güzel günü bize bahşedilen, şenlendiren, bizi böyle ruh veren sizsiniz. Allah canını sağ eylesin. Koy bütün harec etseniz, itak sizde güzellik, hoşbeklik. Bütün müzikant kardeşlerimize canları sağ olsun. Kardeşler, yine de hamınızı öpürüm. Ya Rabbi, ya Resulallah, koy innen bile 70'de, 60'da gene böyle gün geçirmeyi Allah Teala bize kısmet edersin. Öpürüm hamınızı. Var ol, var ol. Sağ ol, sağ ol. Allah olsunuz mu? Aziz kardeşler, ben de bugünkü günümüzü tebrik ediyorum. Gençliğimiz, yeni yetimliğimiz orada oldu. Kürdistan'da oldu. Boy Allah hamımıza can sağlık kismet eylesin. Aramızdan köçenlere Allah rahmet eylesin. Dört kardeşimiz aramızda yoktu. Bugünkü günü ben hamımızı tebrik ediyorum. Elinize de elimizi tebrik ediyorum ki böyle güzel bu psikinik 88. uşaqlarını yetiştirirdi. Allah hamımıza can sağlık kismet eylesin. Hamınız aile yersiniz. Dünən sırahan bir yerde böyüyürdük, kasırdık, böyüyürdük, irlendik, yeni yetim olduk. İndi mesela hamımız yerde bloğa yetmişik. Allah sizi var eylesin. Yani deyirəm, mən öz üstümdə deyil götürürəm, bugün mənim sevincimin həddi hüdudu yoxdur. Qoy Allah bu can sağlığından sizə imkan versin ki, 50 ili də belə keçirəsiniz, 100 ili də belə keçirəsiniz. Allah imkan versin. Öpürəm sizləri. Sağ olun, var olun əziz qardaşlar, əziz sinif qardaşlarımız. Hər birimizə bu bugünkü yığına kim yadı saldısa, kim təşkilatçı oldusa çok sağ olsun. Çok sağ olun. Hər birimiz sağ olun. Ve hər birimiz deyək ki, bizim müəllimlərin hər biri bugünkü günü yaşayırsa, onların da adlarını çəkmək, onları da yada salıb. Və kim də dünyasını dəyişib, hansı müəllimlərimiz dünyasını dəyişib, Allah o dünyasını versin, ona söhbət yox, Allah o müəllimlərimizi yaşayanları var eləsin, dünyadan köçənləri Allah rəhmət eləsin. Onlar bizə həm valideyn, həm müəllim, həm bugünkü günü bizim bu həyatda yaşadığımız, ailə sahibi olduğumuz, pul qazandığımız, hamısı onların bizə verdiyi təlim, tərbiyədir. Allah onları da var eləsin. Allah hər birini var eləsin. Öpürüm hər birini. Var olun. Etibarı keçir. Bir görək, bir etibarı da deyim. Yaxşı deyim. Etibar, hoş geldin Etibar. Allah hər birinizi var eləsin. Sağ olun. Allah həmişə can sağlığı versin. Allah birinizlərə cərəxat bala, ağır acı uzaq eləsin. Var ola qardaş, var ola. Bizi bugünkü günü boya başa çatdıran, böyük nəsihət verən ailələrimizə, tərbiyə verən müəllimlərimizə, bu işi təşkil edən qardaşlara, uzaq yolu yaxın edib gələn qardaşlara, hər birinizə dərin minnətdaram. Müəllimlərimizdən yaşayan var can sağlığı, ailələrimizdən, ailə başçılarımızdan yaşayanlar var can sağlığı. Köçənlərə təmiz ağızla rəhmət, günümüz güzəranımız həmişə belə keçsin. Allah hər birinizdən razı olsun. Sağ olun, etatoji. Səndən bir şey xarş edəcək Sabir müəllim, bədəntərov müəllimimiz sənə nə deyirdi? Dedi, bu axını oxumasan, büyün iş. Onu mikrofon, muzikasız oxuyursan. Allah canını sağ olsun. Qardaş, valla bu məktəb illəri çox başqa şeydir. Gözəl günlər həmişə bu məktəb vaxtında yaxşı keçib. Biz de oradan da birbirimizden çok mehriban olmuşuz. Biz uşaqlar fərqi olmadan, yani 11. A, 11. B bizde fərq eləmir. Hamımız birbirimizden çok mehriban olmuşuz. Elə də bugünkü günü yine birbirimizden fərq olmuyor. Eyni bak bugün yığılmışıq. Fərq eləmədən valla birbirimize kardeşten çok asıl olmuşuz. Mən sizin hamınıza can sağlığı uzun ömürler arzu edirəm. Allah aramızdan keçənlərə də rəhmət diləyərik. Bizdən başqa şey gəlməz. O şunu deyirəm. Allah bizə o qədər imkan versin ki,
gələn ildə, o bir ildə, nə bilim, hər ildə biz belə yığılmağa imkan olsun ki, öz vətənimizdə də keçirə biləyik. Yaxşı günlər, gözəl günlər həmişə sizlə olsun. Zəng gələndə həmişə hamınıza gözəl günlərə, yaxşı günlərə gəlsin. Həmişə ürəyiniz atlananda bax belə günlərə gəlsin. Sağ olun, xoşbəxt olun. Hamınıza gözəl günlər olsun. Sağ olun, ay Rəsim, sağ olun, sağ olun, var olun. Allah hamınıza razı olsun. Mülayət gəlsin, görək. Odun ayağımın
Sən hər yerin əlavandır Köşün altı xarı bülbül Ay aman ey, ay aman ey Səhərin gülşən çağında Nə gəzirsən dem ay bülbül Bizə bir yağı çəkinir Verib bu dərdi qəmi Bizə bu qəm ay bülbül Bülbül nə gəzirsən bağı Eyləyirsən kef damağı Bu fələk də kəsilib bizə bir yağı Verib dərdi qəm ay bülbül Qəm ay bülbül Oxu quşlar dilə gəlsin Xoş nəfəsin elə gəlsin Yarım gülə gülə gəlsin Yarım gülə gülə gəlsin Sən çalanda Sağ olun hər birinizə eşq olsun Sabir müəllim Allah sənə sağlıq versin Biz də icazə verəcək eşq oynamağa Salam bırak şey oğlum ağır bak Salam bırak Eşq olsun Çox çox adi dolanan Dünyaya, cana, illərə Gələcəyə inanan Tələbə, tələbə illəri Çox, çox adi dolanan Dünyaya, cana, illəri Gələcəyə inanan Tələbə, tələbə illəri Sızlar yalan, düşəndə Yüreği bitirləri O mehriban, o yəziz Tələbə illəri Tələbə, tələbə illəri Tələbə, tələbə illəri Tələbə, tələbə illəri Tələbə, tələbə, tələbə Tələbə, tələbə, tələbə Sevincindən pay verə Tələbə, tələbə, tələbə Ay eşitsən, ay verə Tələbə, tələbə, tələbə Sevincindən pay verə Tələbə, tələbə, tələbə Sızlar yaba düşəndə Yürəyi bitirləri O mehriban, o yəzir Tələbəli illəri Tələbə, tələbə illəri Tələbə, tələbə, tələbə Tələbə, tələbə illəri Tələbə, tələbə, tələbə
şadi dolanan dünyayı cahanı billeri geleceğe inanan telebe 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 çok çok hadi dolanan dünyaya cahanı illeri geleceğe inanan telebe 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 sızlar yana düşen de yüreği bitirler o mehriban o yezil telebe illeri olsunlar oğlum. Allah sizi 90 yaşında böyle kısmet eylesin. Böyle güzel günler kısmet eylesin var oğlum. Allah kıymeti yoktur. Kendini bilin bu zaman. Ele bilin ki, ele bilin ki ahırıncı saniyede. Sözü demek istiyorum. Kostum, ben şahsen sizin yanınıza gelebilirim. Olmasa da şerefler bir şey elden yüzde. Buyur ağrım annesi. Kasım Zülkar, bugün dersi okuyup diyor, dersi danışın. Aşağı bak falan, ben tasarımıza bunu koyup koyuyorum. Biraz beğenmezse satışım yani. Başlasın. Her sağlığı deriz, her sağlığı beştirik. Allah sağlığını söylesin. Doğrudan da çok güzellikti, çok hoşbeklikti, çok yaşlılıktı. Büyüncü günü hamımız, ben öyle bilirim ki, atıyık. Hamımız var deyinik. Hamımızın balalarımız var. Ay çamanlar. Ben de bu sağlığı için istedim. Bizim atalarımızın, analarımızın sağlığına. Hayattan köşene Allah rahmet eylesin. Temiz ağızlar. Kalanlara can sağlığı. Ömür uzunluğuna. Gül. Deyirik 35 yıl bundan kavağa gedirik. 35 yıl bundan kavağa. 35 yıl bundan kavağda heç özüm fikirləşərdim ki, bugünkü gün biz de oturup həm valideyn olub, həm de valideynlərimizə sağlığını etəcək. Mən içinə bugünkü günü atanalarımıza sağlığına, Allah onlara can sağlığı versin, ömür uzunluğu versin. Ya Rabbi, ya Resulallah, qoy bizim böyle çoxlu görüşlerimizde həmişə arxalandığımız atalarımıza sağ olsun. Amin. Sağ olun canım, çok sağ olun. Halalımız olsun, ağrımız olsun. Çok sağ olun. Atana sağlığında, atana sağlığında dünyasını geçenlərə təmiz ağzına Allah rəhmət eləsin. Qalanlara can sağlığı, ömür uzun. Nə qədər ürəklər döyünür, o qədər Allah'ın can versin. Əlbəttə bizim özümüz mümkün günlə atanıyaq. Bütün böylərimizə sağ olun. Var ol. Var ol. Bax bunu gün sizin yanınızda söz verirəm. Bir dəli sorun, hər toyda vurur, dörtdən sonra dava salır. Bunu aparırlar həkimin yanına, deyir, həkim. Baxşam dörtdən mi, göstereceğim? Toy başlamamışdır. Deyirlər, barına vurur, bunu elə qorxu düşür, bir də bu içməsin. Oşun, buna nələr deyir, bu çay içmir, gəlir toy, yəni hamı onu gözdür, kimsə çağa keçirir, soru çağa keçirir. Dava düşürür. O, bir həkim belə baxır, deyir, bu görə niyə deyir? Kirmişsə durub, mənəm etən qaşqabanı sağlayıb. Çağrı deyir buraya görürüm, niye eləyirsin? Sən həmişə yeyibsən oğlan, deyib filan oğlan, niye bugündəsən? Ay deyir, nəlim Allah öyünü yıxsın, bax onu görürsəm o doktoru. Bu dedi ki, işçin sövləşsən. Ay deyir, onun da beyni boş qalsın, sənə də buraya. Mən nə deyirəm, ona bax, heç. Olsun, bu dənə baxır, 2, 3, 4, 3 eşində olacaq ha. O, bizim doktor gəlir, deyir, sənə nə deyir? Mən sənə xəstəm olmadım, tamam. İndi mən də doktoru dəyişirəm, gəlim o doktoru elə dəyişirəm. Birindən söz verirəm, gələn dəfə Allah qoysa, sinin barı var, əyə qalmaq. Çox olmağı da deyirik. Valla, hamı deyirik.
İmtihan başlayır, keçir Aşot. Sənə gelir buna sual verirlər. Leylin kim oğluq deyir, babam. Deyir, sənə 5-dən çıxdın. Sonra bu işe çıxır, tez bozar, vahid üstünü kəstirirlər, deyir, mən tez çıxdım. O deyir, sual verir ki, Leylin kim oğluq, mən deyirdim, babam 5 verdi. Deyir, bax, tapar başına, sənə nə gözəl sənə. Vahid keçir, buna da sual verirlər, deyir, Leylin kim oğluq, deyir, aha, o özünə Vahidin babası. Deyir, Vahidin, Aşodun babası. Deyir, sənə ki, deyir, niyə, ben Aşodun babası deyim mi? Deyir, bu hamımızın babamızdır. Beş kez qara Aşodun canını alacak ki, böyle niye Allah da, ben sənə baba deyim ki. Yani hamı gəlirlər, bizim bütün bırakılışın aşağıdığı hakimiyyətə fərqi yoxdur. Hamının sağlığı içindir. Başka yerlerde de otururlar. Çox şahlarımızda, Trasiyada çoxları var, Karşıda da var. Hamının sağlığı olsun. Sağların hamısının sağlığı olsun. Allah hamımızın, ballarımızı çox eləsin. Heç olmasa, yaxşı ki, ballar var, biz yığışırıq. İldə bir dəfə də olsa, iki dəfə də olsa, toyda 5-5, 3-3, onunla görüşürük. Ben bu sağlardan əlavə istəyirəm bizim bizə dərs deyən o müəllimləri, bəs ilkə yaxşı başladı, elə bildim ona keçirərdi. Elə birinci valideynlərimiz onlardırlar bizə, tərbiyə verən, bizi bir yerə yaranlarımız. Burada hər öydən bir dəli var, hər öydən bir axıllı var. Bir öydə bir valideyn üç uşağı tərbiyə elə bilmir, ağzını bir yerə bilmir, qardaş qardaşın dalaşır, qardaş bayqın dalaşır. Amma sağ olsun müəllimlər bizə yığıb, bizə tərbiyə verən, bizi əlimizi çörəyə çatdıran, bizi bizə həyat yolunu göstərən, həyatı göstərən bütün müəllimlərin sağlığı olsun. Tamadası hər birimizin sinif rəhbərimiz olan kimi yuxarı kimətlərdə Zərgər Müradım əlim sağlığı olsun. Siz ofisi sinifin rəhbər kimi idi? Bizimki idi Zərgər. Bizimki idi, bizim əlimizin sağlığı olsun. Neyse, bütün müəllimlərin sağlığı olsun. Ölənlərə təmiz alınan Allah rəhmət eləsin. Amin. Qalanlara da uzun ömür can sağlığı. Mən kənddə gördüm müəllimlərin 5-ini, 10-unu. Aleykum, aleykum. Bazar toyda, şəhərdə görüşdük. Utana utana, müəllimlə Qasım müəllimə rəhmət eləsin. Qasım müəllim mənim birinci əzəli, Qaşan müəllim birinci əzəli müəllimlərim oldu. Öylərində fikir, dərs etdi, məni üstə hazır etdi. Allah bütün müəllimlərə, yaşayanlara can sağlayan, verən müəllimlərə Allah rəhmət eləsin. Ballarına uzun ömür versin. Amin. Müəllimlərimizin sağlığı olsun, sağ sağlığı olsun. Öylərində sağ sağlığı olsun. Sağ olun, sağ olun. Deyirə sağ olun. Ya, ben sana ağrım, ben öyle şey yok. Sen de sağ ol. Sağ ol. Yine sağ ol, güzel olsun, daim olsun, az olsun. Sağ ol, ben kaldım. Güzel günü sağ ol. Bu bacı, bacıyla mı olanlar? Ha, bu tüylü tüy daimi sağ ol. Ha, gör ne deyin, deyin bu tüylü tüyle halı sağ ol. Thank you.
canım vermemem ki. Sen balayan başı xaric edirəm hamınızdan. Zirvdənin bir dənə mağazısı var. Onu çal qoy oxusun. Orta qalas bir də çataq. Bir onu oxusun. Gel abi. Hə, balamın başı çıb. Bu bura haqqı. Özü bilir, özü bildi. Özü bilir. Hayatım. Zirvdən oxusun, sonra iki dənə mağazını mən oxuyacağım. Oxuyacağım. Hayatım, vallahi. Başım onu oxu, görüm onu oxuyacağım. Orta qalas bir də çataq. Ayıqdımlarımı veribsiz başlaşacağım. Hə, yapma bak. Vab Allah yadımın. Vab Allah bilirsin. Pardon, birini borcum de. Birini baştan ayağa kimi bir tane. Bilirsin. Ne yadında kaldı? Hamısı bu, bunu bal Allah ya. Ne yadında kaldı? Sen de başını çıkıp şeye bak. Bir yadımdan çıkıp bal. Ya onun yadından çıkıp bal. Benim bel bak bir. Derim bal Allah yadımdan çıkıp bal. Temur. Bak ben yine bir cokunup kardım sen sıra. Ben işletmemiş. Cokunup kardım sen sıra. Sen ben bu sabah ömce. Yok yok. Ayağına sarat yok. Haydi. Gel cehennem Rus mağını sokayım. Gel cehennem bir olun. Ne herim yardımdan
ama anamın gözyaşı. Kalmaz bile, kalmaz dünya. Eşk olsun borçalımıza var olun. Hey aman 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 ay. Hey aman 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 ay. Aman aman. Yezim aman. Zanım aman. Yaroldu yollar bana. Söyledi diller bana. Turan eller var olsun. Yaşayın. Tanrı Türk'e yar olsun. Atlanıp dağlar.
Seher yeri dağıdı ben, kır beni Leylim ley. Ay bir yandan il bir yan, sor beni Leylim ney, Leylim ley, Leylim ley, Leylim ley, Leylim ley. Kupan yaprağa Leylim ley Bahar yeli Çalık beni kır beni Leylim ley İndim dağdan kuru kupan yaprağa Leylim ley Bahar yeli dağdı beni kır beni Leylim ley Hay bir yandan el bir yandan Sor beni Leylim ley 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 Ben bu yavrumu çalıp
yaşı kemanı getirlere kenara bul getir saçlarını yol getir hey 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 bülbül kaşı kemanı getirlere kenara bul getir saçlarını yol getir hey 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 var olun 60 illiğimizi 60 illik haş edilen 60 illiğimizi bundan da artık edilen bundan da artık edilen her birimize can sağlığı yaxşı gün gelecek kismet edilsin kümrak olan canımız sağ olsun kata bala uzak olsun inşallah 120 yaşımız olanda buraya sinema Allah Allah bize imkan versin Allah bize imkan versin ben haş edilen amca sen dedin sağlam ben geyit edilen Darlı olsun, öpürüm, parma basıram. Gelin, xaç edin, etibar. Bir tane dağlar mağını soksun. Bu hediyeden yine gedemmedim. Etibar, sen Allah. Xaç edin. Vefalı. Eko, neş vefalı oradan. Bizim şeyler. Bizim iş. Havası tutuklar. Ben de yarama kardeş o. Bak merke takım. O seyircek okuyan hakan. Seyircek yok. Muğam okuyan hakan. Belki Azerbaycan kalmış. Hoş geldin. Bizim hakkımız yuhak bu artı. Allah hakkı. Bak hakkı. Bir yalnız yalnız Allah sizi var eylesin hakan. Siz bizim kendi havasını tutturursunuz. Hemşe hoş gelirsiniz. Allah sizi var eylesin. Amin. Amin ol. Allah o kişiye de temiz ağzından Allah rahmet eylesin. O temiz sözleri ki yalnız ve yalnız bizim aga. Blok bizim kendin, bizim kendin, bizim borçalının. Siz... Avele der alçahdadan duman kalkır avalan. Alçahdadan duman kalkır.
xoş diləkli Kəpənə hici balasıya O yerlərin narasıya Kəpənə hici balasıya Bayram o yerlərdə qalasıya Haranlıyam, dağlıyam, mən bu belə varlıyam Haranlıyam, dağlıyam,
Eyvallah!
Yollarım dolanar boynuna bir gün Yine baş koyarım dizine tebrik Hesretten, hicrandan sana doymuşam Doyunca bakarım dizine tebrik Yollarım dolanır boynuna bir gün Yine baş koyarım dizine tebrik Hesretten, hicrandan sana doymuşam Koyunca bahara izine terdi Bulanlık suların haksın kurulsun Teze güllerinden bir sar kurulsun O gül camalıyla bir de vuruldu Bir kubar dolmasın üzüne tevri Aksın durulsun O gül camında Bir sat kurulsun O gül camalıyla Bir de vuruldu Bir kubar dolmasın izine tevri Bir kubar dolmasın izine tevri Öten güllerine yetişmez elin Bir kubar dolmasın izine tebrik Öten güllerine yetişmez elin Bir kubar dolmasın izine tebrik Bu güzel çağında yetişmez Işık hiç olmazsa izine tebrik Öten güllerine yetişmez elin Işık hiç olmazsa izine tebrik Bulanlık suları aksın durulsun Teze güllerinden bir sat kurulsun Bir kubar dolmasın yüzüne tebrik Bir kubar dolmasın yüzüne tebrik Bir kubar dolmasın yüzüne tebrik Sağ ol Aybem abi Sağ ol Arzu kardeşim sağ ol Yuhuda görürüm her gün En şirin arzular, hayaller kimi
Hərdən qanad açıb pərvaz edirsən Başımın üstündə mələhlər kimi Mən səni yoxdan görürəm hər gün Ən şirin arzular, xəyallar kimi Hərdən qanad açıb pərvaz edirsən Başımın üstündə mələhlər kimi Gəl mələklər kimi Sözün əqməli çiçəklər kimi Mən səni yuxudan görürəm hər gün Gecələr, gündüzlər rüyamdansan Amma yuxudayam, aşikarda gəl Gəl sözün əqməli çiçəklər kimi Gəl Mələklər kimi hey, hey. İşq olsun var olun Yadıma düşdü o gözəl çağlar qəlbimi üzdü Gözəllər görəndə halım dəyişdi Ax nə vəfasız aman zavallı Aman zavallı dayan zavallı Ömrümü xoçalarsan mənim Söylə, söylə Sen zavallığım, zavallık ömrümün korçağı benim Ömrüme buz açar, omuzuma gün ben Söyle, söyle kara gidir sen zavallığım Beni koyup kara gidir sen zavallığım Zavallık ömrümün korçağı benim Ömrüme buz açar, omuzuma gün ben Söyle, söyle kara gidir sen zavallığım Beni koyup kara gidir sen zavallığım Söyle, söyle kara gidir sen zavallığım Beni koyup kara gidir sen zavallığım Söyle, söyle kara gidir sen zavallığım Beni koyup hara gidirsin zavallığım Var olun, eşk olsun Bir ömür biz yaşayırıqsa da Gəlin, ölənlə sonra yaşayaq Yadınızda bir şey saxlayın ki Əgər bugün biz nizamın adını anırıqsa, deməli yaşayır Yaşamaq
Nə fərqi var, eşşək də yaşayır, haşəs üstüsədə. İnsan da fərq yox yaş, amma biz elə yaşamalı, elə hörmət, məhfədə yaşamalıyıq ki, öləndən sonra bizim adımıza ansınlar, bizi yaşatsınlar. Öpürəm sizləri, deyir, 100 il mənasız ömür yaşamaqdansa da 50 il mənalı ömrə Allah bərəkət versin. Ömrünüzü sağ olsun, sağlam ömrünüzü sağ olsun. Öpürəm sizləri, mənim əzizlərim. Sağ olun. Sağlıq, sağ olsun. Sağ olun, baş kəstərəsiniz. Amma, haa, kim azıq? Bəkir oğlan, bizə də qaraq yaşayan. Amma kim azıq? Bizə də qaraq kəməsində nə üçün azıq? Bir... Qabiyon da olursa... Nəvə deyir, babasından soruşur ki... Ay, sağ olun. Ay, baba, ay, sağ olun. Ay, sağ olun. Sakal olarsan, deyir ki, sənə bundan sonra. Gəlin, eşdir, 200 sanılı gəlin. Çünki mən boşanın altlarını yerim, mənə gəlsin. Sən, uşaq. Bir şey demək olar mı, sən qoca kişi, sən ölməlisən, zaman sən ölməlisən, belə dək. Bu deyək ki, mən onu demədim. Yəni, deyəm ki, nəvəm öləndən sonra mən öləcəm, nəvə... O bizim pakalini keçəndən sonra baba yaddan çıxır. Yəni, tarixdə yaddan çıxır. Nəvə babayı tanır. Məsələn, sən baba rəhmətli tanırdın, sən uşaqlar heç bana tanımır. Yaddan çıxır, onu demək istəyir. Qarda, sən də sağ olsun. Allah, planı görsün. Bizi səndən kimi, bizim nəvəmiz öləndə biz öləndik. Bəli. Onu dedə, sən deyəsə ki, o dönə gedir yaşayalım. Nədir, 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 nədir. Gələ balam ay vallahi başına qoy ay zərə sən gözə ay li vi başına
bir tane dubeyti ver aile.